İlçin, buradayıq İlçin. Möhkəm ol. İlçin, arxandayıq İlçin, möhkəm ol. Hamınız arxandayıq, ölənə kimi arxandayıq. Bu gün Səbail rayon məhkəməsində Tovuzun Dondar Quşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun məhkəmə prosesi keçirilib. Baş üstə məhkəmə prosesi qapalı keçirilib. Sen cesedin. İlçin, buradayıq İlçin. Möhkəm ol. Arxandayıq İlçin. Möhkəm ol. Hamınız arxandayıq. Ölənə kimi arxandayıq.